Dünyanın 40-dan artıq ölkəsində bizim nümayəndəliklərimiz var. Yeni nümayəndəliklərin açılması üzərində müvafiq işlər aparılır. 2014-cü ildən bu vaxta kimi bir sıra ölkələrdə bizim federasiyalarımız fəaliyyət göstərir. Bu fikirləri Alpaqut TV-yə müsahibəsində Dünya Alpaqut Federasiyasının İdarə Heyətinin üzvü Beynəlxalq Turan Oyunları Komitəsinin prezidenti Fərid Əlizadə deyib. Fərid Əlizadə kanalımıza müsahibəsində gələcək planları ilə bağlı maraqlı məqamlara toxunub. Deməli, 2014-cü ildə Dünya Federasiyasının həm quruluşunda təsisçi olaraq, eyni zamanda Dünya Alpaqut Federasiyasının ilk prezidenti olaraq fəaliyyətə başlamışdım və bu şəkildə yüksək səviyyədə nailiyyətlər əldə eləməyə doğru ilərləyiş baş verdi. Dünyanın 40-dan çox ölkəsində bizim artıq nümayəndəliklərimiz bu gün də fəaliyyətdədir və hər gündə yeni nümayəndəliklər birisi başvuruları olur və bu başvuruların üzərində biz artıq hətta seçim eləyirik ölkələr arasında, hansı daha sonra hətta ölkələrdə olan nümayəndəliklər arasında hansı nümayəndələri federasiyaya daxil eləyək və yaxud da bunlara nümayəndəlik verək və yaxud da verməyək. Bu təbii ki, federasiyanın bu texnik məsələləridir, amma yəni bu fəaliyyətin başlanması 2014-cü ildə olmuşdu və bugünkü gündə artıq müəyyən qədər yəni yerlərə necə deyirlər, ölkələrdə bizim federasiyalarımız artıq mövcuddur. Və bu məqamda ki, eyni zamanda bilirsiniz ki, 2015-ci ildə federasiyanın prezidentlik vəzifəsindən istifa edəndən sonra mən artıq yəni federasiyanın fəxri prezidenti statusunu əldə elədim. Odur ki, federasiyaya yeri gələn prezident Nizami Cəfərov, hörmətli millət vəkilimiz məni oraya federasiyanın fəxri prezidenti təyin elədi. Və bir neçə müddətdən sonra artıq o vəzifədən də getməyə qərar aldım. Niyə? Çünki biz 2017-ci ildə Beynəlxalq Turan Oyunları Komitəsini qurduq və o komitə artıq hətta Alpaqutu da içində alaraq dünyanın bütün o Türk ölkələrində olan idman növlərinin, belə deyim, oyunların hamısını əhatə eləmiş şəkildə fəaliyyətə başlayacaq. İnşallah tezliklə bu haqda yeni məlumatlar əldə edəcəyik. Federasiyanın beynəlxalq yarışlarından bağlı təbii ki, hər halda siz də artıq məlumatlısınız bu şəkildə ki, yaxın gələcəkdə noyabr ayında artıq bizim ikinci dünya çempionatımız fəaliyyətə keçəcək, baş verəcək və bu keçən il biz onu Azərbaycanda birinci dünya çempionatı keçirdik. 16-dan çox ölkə gəldi və orada çox sayda döyüşçülər vardı, yüzlərlə insan orada iştirak edirdi və çox möhtəşəm bir açılış və möhtəşəm bir yarış keçirilmişdi və belə qərar alındı ki, digər ölkələrdə olan federasiyalarımız, nümayəndəliklərimiz də bu işi artıq necə də Azərbaycan həyata keçirdiyi üçün bu məsələdə biraz daha səriştəli və proqramlı şəkildə bunu necə də yüksək səviyyədə bildikləri üçün onlar qərarları ilə ikinci dəfə yenə də onun Azərbaycanda keçirilməsini artıq vurğuladılar. Biz onu qəbul elədik və Dünya Federasiyası olaraq Azərbaycanda keçirilən yarışa, yəni Dünya Çempionatına lisenziya verdik Azərbaycan Alpaqut Federasiyasına və bu şəkildə də inanırıq ki, yəni buradakı, yəni bu ilki yarış da keçən ilkindən bəlkə daha yaxşı olacaq və daha möhtəşəm olacaq. Hər kəs təbii ki, dəvətlidir. Eyni zamanda da gələn il bu hədəflər artıq 2020-də Türkiyəyə keçiriləcək və 2021-ci ildə isə artıq onu Almaniyada, yəni Avropada, belə deyək, Avrasiya turniri olaraq keçirəcəyik. Belə bir hədəflərimiz var. Güman edirəm ki, çox yaxın gələcəkdə bunların hamısı öz yerini tapacaq və həyata keçirəcəkdir.